Xoş gördük dostlar. Biz deməli növbəti dərsimizdə artıq sizlə trendi düzəltməliyik. Onun üçün də bugünkü dərsdə biz tag logingi düzəldəcəyik. Açaq bizim tag menecmenti. Burada bizim deməli internal taglarımız var. Və biz neyini sizlə deməli biz nəyə salacağıq? Green color stringi salacağıq. Red color salacağıq. Bir də bunu, bir də ki, gəlin tankın səviyyəsini salaq. Onun üçün gələk tag logingə və burada deməli archive process failure, archive. Burada deməli yazaq rəng arxivi. Və burada artıq biz taglarımızı əlavə eləməliyik. Internal taglara gələk və biz də burada rəng tagları birinci bunu götürək və ikinci götürək green'e gələk, green string, ondan sonra blue'ya gələk, bunu götürək və gələk red'i götürək. Və burada bizdə dostlar, bizdə olmalıdır, deməli arxiv name'i saxlayırıq, tank səviyyəni saxlayırıq, commenti saxlayırıq, ehtiyac yoxdur. Deməli burada equation type'da circle'da deməli yox, type'ı saxlayırıq, bizə system equation circle lazımdır. Circle. Gəlin bunu hamısını bir eləyək. Not all multiple equation quantity parameters and change the parameter according to okay. Və bunu da bir eləyək və bunu da eləyək bir. Gəlin bunu bağlayaq və gələk buradan tag logingə. Bizim bu tagımız hazırdır və burada vaxtlara baxaq. Timer name. Bir də bizdə qaldı baxmaq type'a. Bir dəqiqə gələk bura. Analıqdır düzdür. Bir dəqiqə bunun type'larına da baxın buradan. 1 second. Actual value. Və fikrimcə biz hər şey elədik, gəlin onda yoxlayaq. İndi birinci trendi açaq, trend PDF-i. Və burada nə edəyək? Birinci biz əlavə etməliyik bizim deməli tagları. Burada birinci olacaq deməli red. Prinsipi qırmızı yazaq gəlin. Qırmızı. Və burada biz deməli seçməliyik bizim tağı. Dostlar, deməli burada mən baxdım, biz deyəsən bu trendi səhv əlavə eləmişik. Bir dəqiqə bunu çıxardım buradan. Deməli bizə lazımdır VC online trend lazımdır mənə. Mən də əlavə eləmişəm function trend, online trend control. Bəli, bu ona görə çıxmır orada. Gəlin bu proqram və bura online trend control əlavə eləyək. Bir dəqiqə şimdi bağlayaq. Ona görə də mən orada trendləri ancaq
funksiya da əlavə edə bilirdim. Düzdür, mənə də belə qəribə gəldi birinci, amma sonra baxdım, gördüm ki, o functionaldır. Biraz bunu aşağı indirək. Və indi burada, tamam, burada artıq aktivdir. Bax, bunu eləyək qırmızı. Qırmızı. Renk red və burada buna uyğun renk seçək. Qırmızı olsun. Bir dənə də əlavə eləyək, bunu eləyək yaşıl. Yaşıl və green. Və növbətin eləyək, deməli, göy. Və birini də əlavə eləyək, bunu qoyaq səviyyə. Tank səviyyə. Və bunu da hansı rəngimiz yoxdur, yəni sarı eləyək. Və burada bir dənə də qaldı, biz də deməli value axis-ə gəldik. Burada bunu qoyaq 1000-ə kimi, daha doğrusu 100-ə kimi. Və qaydaq bizim trendlərə. Və burada artıq oku basa bilərik. Dostlar, bunu save eləyək, növbəti dərsdə artıq test edə biləcək bunu. Bugünkü dərsimiz bu qədər. Çox sağ olun dostlar, təşəkkür edirəm hamınıza. Kanala abunə olmağı yaddan çıxartmayın və videonu bəyəndinizsə like qoyun.